Hər vaxtınız xeyir olsun. Satışa yeni həyət evləri çıxıb. Zəhmət olmasa videoya sonadək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. 3 sotdan inşa olunub, 4 otaqdan ibarətdir. Sənədi kupçadır. Evin və torpağın dörd bir tərəfinə də keçid mümkündür. 5 otaqdan ibarətdir. Həyətə də 2-3 maşın rahatlıqla daxil olur. Həyət qapısı jalüz qapıdır. Ağac və gül əkmək üçün də yer saxlanılır. Yerləşmə yeri Sabunçu rayon Savalan qəsəbəsidir. David marketə yaxın məsafədədir. Qazı suyu işığı da daimidir. Sənədlər də qeyd etdiyim kimi qaydasındadır. Kürsülü və qoşadaşdır. Sağ tərəfdə qonaq otağı yerləşir. 4-ün 6-ya inşa olunubdur qonaq otağı. Sağda bir otaq. Dəhlizin sonunda sağda ikinci yataq otağı. Hamam və sanitar qovşaq ikisi birlikdə. Solda üçüncü otaq. Və dördüncü yataq otağı. Girişdə sol tərəfdə isə mətbəx. Qiymət 130 min manat, sənəd kupçadır. Yerləşmə yeri Sabunçu rayon Savalan qəsəbəsidir. Qiyməti yenidən qeyd edim 130 min manat. Real alıcıya endirim mümkündür. Əlavə suallarınız üçün də nömrə ilə əlaqə saxlaya bilərsiniz. Bu və ya digər elanlar üçün videonu bəyənib kanalımıza abunə olmağı unutmayın.